Azərbaycan ordusu əməliyyat taktiki təlimlərə başlayıb. Təlimə 10 min nəfərə də şəxsi heyət, 100 ədək tank və digər sirihli texnika, 200 ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, reaktiv yayılım atəş sistemi və minatanlar, 30 ədək hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunub. Dağlıq, meşə və çətin relifli ərazilərdə keçirilən təlimlərində vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə alınmaqla əsas diqqət qoşunların idarə olunması, döyüşə hazır olma vəziyyətinə gətirilməsi və yenidən qruplaşmasına yönəldilib. Bundan əlavə, ümumi qoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya, xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşması və qarşılıqlı fəaliyyət təkmilləşdirilir. Təlimlər martın 18-nə dək davam edəcək. Təxribat ola biləcək ehtimalları nəzərə alaraq, nəzərdən keçirərək xırda hansıdırsa qruplar və yaxud xaricdən idarə olunan maliyyələşən hansıdırsa terror qrupları, bandit qrupları ola bilsin ki, ora cəlb eləsinlər. Burada, yəni Azərbaycan ərazisində yerləşən həmən o sülhməramlı qüvvələrin tərəfindən nəzarətdə olan ermənilərin də cəlb edilməsi. Yəni bunları hamısını nəzərə alaraq əvvəlcədən qabaqlayıcı tədbirlər görmək məqsədi ilə məhz təlimlər keçir və bu təlimlərin də əsas məqsədi Azərbaycanın ordusunun döyüş hazırlığını, döyüş qabiliyyətini qaldırmaqdır.